أعوذ بالله من الشيطان الرجيم. بسم الله الرحمن الرحيم. لا أقسم بهذا البلد وأنت حل بهذا البلد وأنت حل بهذا البلد ووالد وما ولد لقد خلقنا الإنسان في كبد أيحسب أن لن يقدر عليه أحد أيحسب أن لن يقدر عليه أحد يقول أهلكت مالا لبدا أيحسب أن لم يره أحد ألم نجعل له عيني بسم الله الرحمن الرحيم لا لقد خلقنا الإنسان في كبد أيحسب أن لن يقدر عليه أحد يقول أهلكت مالا لبدا أيحسب أن لم يره أحد ألم نجعل له عينين ولسانا وشفتين ولسانا فلاقتحم العقبة وما أدراك ما العقبة فك رقبة أيحسب أن لن يقدر عليه أحد يقول أهلكت مالا لبدا أيحسب
kaldı. أَلَمْ نَجْعَلْ لَهُ عَيْنَيْنِ وَلِسَانًا وَشَفَتَيْنِ وَهَدَيْنَاهُ النَّجْدَيْنِ بسم الله الرحمن الرحيم فسبح بحمد ربك واستغفره إنه كان توابا صدق الله العلي العظيم اللهم صلي وسلم على رسول الله وآله الأطهار على رسول الله وآله الأطهار صلوات Allah oxunan Qur'an-ı Kerimdən bizi dünya və ahirət kəna eləməsin inşallah. Allah rəhmətimizə, mehribancılığımıza biraz da bərəkət versin. Allah hər yerdə, dünyanın hər yerində İmam Hüseyn ağanın əzasını tutmağa başlanıb artıq necə günlərdir. Ölkəmizdə də müxtəlif məscidlərdə, məntəqələrdə məclislər təşkil olunub. Allah hamısından qəbul edəsin inşallah. O cümlədən də İmam Həsən ağanın adına olan bu məhciddə bu məhəbbətlə, bu şov ilə, bu məhəbbətlə, bu sevgi ilə ki, cavanlar cəm olur çöldə, bayırda, havanın şəraitindən asılı olmayaraq, hər kəs gözür neçə saat, Allah hər gözü yerin görə qalasından qorusun inşallah. Məhəbbət edin inşallah. Bir metr yarım nə qədər yaxına gələ bilsiniz, heç qeyb eləməz inşallah. Salavatla qabağa gəlçin inşallah, yeni gələn qonaqlar da əyləsin inşallah. Mehribansızlıqdan başqa şey ola bilməz inşallah. Bu biraz yaxın gəlin inşallah, nəfəslərimiz biraz da istirəşsin inşallah. İnna Allahə və mələikətəhu yusallun ələn nəbi Yə əyyuhəl-ləzina əmənu sallu aleyhi və sallimu təsliman Haqqı boynumuzda olan ata-ana, ustad-ı müəllimlər, bivaris, bədvaris olmayaq, ruhları haqqında sələvası çidir. Allahümme sələ Muhammed, qali Muhammed. Məscidlərin xüsusilə ibadət etdiyimiz, əza saxladığımız İmam Həsən əleyhissalam adına olan məscidin ilk günündən inşasında təmir bərpa işlərində bugünə qədər kimin maddi, mənəvi, fiziki əməyi dəstəyi olub, köməyi olub,
dünyasını dəyişənlərin ruhlarına, qalanların səlamətçiliklərinə sələvat seçədi. Allahümme səllə ala Muhammed və ali Muhammed. Din uğrunda, vətən uğrunda başda Kərbəla şəhidləri, yar-ı ənsarı əshabı olmaqla Qarabağımızın azadlığı uğrunda canlarını fəda vermiş şəhidlərimizin ruhlarını sələvatla yad edirik. Allahümme səllə ala Muhammed və ali Muhammed. Xətmi sələvatımız əza sahibi, sonuncu höccətimiz, imamımız gəlişi ilə haqsızlığı aradan aparıb, haqqı, ədalətsizliyi aradan aparıb, ədaləti, zülmü, sitəmi, nifaqı aradan apararaq, sülhü, əmniyyəti ki, yer üzərində bərqərar edəcək, o Həzrətin zuhurunun təcilinə sələvat zikridir. Allahümme səllə ala Muhammed. أعوذ بالله من الشيطان اللعين الرجيم بسم الله الرحمن الرحيم رب اشرح لي صدري ويسر لي أمري واحلل عقدة من لساني يفقه قولي قال الحكيم في محكم كتابه الكريم أعوذ بالله من الشيطان الرجيم إن الله اشترى من المؤمنين أنفسهم وأموالهم بأن لهم الجنة يقاتلون في سبيل الله ويقتلون ويقتلون وعدا عليه حقا في التوراة والإنجيل والقرآن صدق الله العلي العظيم سلام عليك اللهم صل على محمد وآل محمد اللهم Salam olsun siz, əziz, dəyərli, möhtərəm, məscidimizin əhlinə, səsimi eşidən, bizi izləyən hər kəsə. Allahdan diləyək, Allah etdiyimiz duaları, qıldığımız namazları, Əhl-i Beyt əleyhimussalamlar xüsusilə İmam Hüseyn əleyhissalam və yar-ı ənsarı üçün bu saxladığımız gərçi, Öz adımdan deyirəm, layiq olmasa da, amma onlar kərəm sahibidir. Layiqli şəkildə bizlərdən qəbul eləsinlər inşallah. Allah bu vəhdətimizi, bu birliyimizi, bu səmimiyyətimizi dini İslama və Əhl-i Beyt əleyhimussalamlara olan sevgi məhəbbətimizi günü gündən artırsın. Allah bizi Ölər ki, günümüzədək İslam dinində və Əhl-i Beyt əleyhimussalamların məhəbbətində sabit qədəmlərdən qərar versin. Dinin düşmənlərini, əgər islah olarlarsa, islah olmazlarsa Allah məhv nabud eləsin. Bəli, möhtərəm müsəlmanlar, əziz müminlər və müminələr, Biz Peyğəmbər balasının, yar-ı ənsarının qəlbinin meyvəsi, başının tacı, gözünün nuru olan behiş cavanlarının ağaları olan İmam Həsən və İmam Hüseyn əleyhissalam məhz üçüncü imamımızın o Şəhadət, faciəvi şəkildə şəhid olduğu anım gününə toplaşmışıq. Quran-ı kərimdə bir ayət-i şərifə keçir. Ənənəvi olaraq biz sözümüzə bir Quran ayəsi, ardıca Əhl-i Beyt əleyhimussalamların, İmam Hüseyn əleyhissalamın məclisində iştirak etməyin və iştirak edənlərin fəziləti barəsində sonra hər axşam bir Kərbəla şəhidinin və ya şəhidəsinin barəsində ki, danışırıq. Bu gecə də İmam Hüseyn əleyhissalamın o hacətlər qapısı olan o 3 yaşlı balası və ya 4 yaşlı qızı
Rüqəyyə Salamullah Əleyhanın adına. İnşallah ki, sonda biz zikr müsibət hissəsinə toxunarıq. Əziz dəyərli qardaşım, o gözəl səsi ilə qəlbimizi nuraniyyətə qəlb edər. Olur ki, bu gecə xanım Rüqəyyə Salamullah Əleyhanın adına olan gecədir. Amma o haqda danışmazdan öncə Quran-ı Kərimdən Tövbə surəsinin 111-ci ayəsinin haqqında qısaca danışıb, sonra Kərbəla hadisəsinə keçid ala. Uca Rəbbimiz Quran-ı Kərimdə buyurur, Əudu billahi minəşşatanilləinirrecim, İnnallaha əştəra minəl mümininə ənfusəhum və əmvaləhum, bi ənnə ləhumul cənnə. Yenilməz qüvvət qüdrət sahibi olan Allah, ona inanan insanlardan, yəni iman əhlindən, möminlərdən, onların canları və malları qarşısında onlara cənnət vəd vermiş. Onlar ki, yuqatiluna fi səbilillah və yaqtuluna və yuqtəlun vaadən aleyhi haqqən fi tovrati vəl incili vəl Qur'an. Bu vəd həmi İncildə, həm Tövratda, həm də Quranda, səmavi kitablarda Allah vəd verib. O iman əhli ki, Allah yolunda vuruşa, ya canından keçə, ya malından keçə. Bu əməlinin mükafatı behişdir. Biz dünya baxışı ilə məsələyə baxmış olsaq, bizim burada əksər qardaşlarımız ticarətlə məşğul olur, yəni burada toplaşan əhalinin əksəriyyəti daimi gələn qardaşlarımızın bir çoxu bazar əhli olduğundan bu dediyim sözləri onlar daha gözəl təhvil alar. Sözün həqiqi mənasında ayəyə baxaq, uca Rəbbimiz iman əhlinin malları və canları qarşısında onlara cənnət vədi vermiş. Deməli, burada bizim can və malımıza müştəri, alıcı qismində kimdir? Allah özüdür. Mal və canımızı verməklə satıcı, yəni ticarətdə bir alan var, bir satan var, bir də alınıb satılan o məta deyərlər də, ərzaq, mal və s. hər nəsə. Deməli, uca Rəbbimiz müştəridir, biz satıcıyıq, satıcı qismində və malımız, canımızsa o satılacaq. Bunun qiyməti nədir? Axı, məsələn, bir kilo deyək, nəsə alırsan, son qarşılığında pul ödəyirsən də. Alan Allah, satan biz, satılan malımız, canımız, bunun qarşılığında olan qiymət, verilən pul dəyər, cənnətdir. İndiki görsən, bir qəbiz də verirlər, çək də verirlər alqı-satqıdan sonra. Bu sözündə qəbizi çəki başa düşə biləcəyimiz dildə, Quranda, Tövratda, Zəburda Allah buna vəd verib. Yəni, bir də təkrar edirəm, ta geri dönüş etməyək, Allah müştəri alıcı qismindədir. Biz satan, satılan malımız, canımız, bunun qarşılığı, qiyməti, cənnət, bu alqı satqının qəbaləsi deyərlər, sənədi, qəbzi, subutu Quranda, Tövratda, İncildə keçir. Demək, sözün həqiqi mənasında uca Rəbbimiz əgər bizim canımıza, malımıza müştəridirsə, Allahdan daha artıq üstün bizim canımıza, malımıza artıq dəyər qiymət verən müştəri tapa bilməzsən. Yəni, dünyanı axtarasan insanın malına, canına Allahdan üstün qiymət verən olsun, bunun mümkünatı yoxdur. Odur ki, deməli, dünya bir bazardır. Bir dəstə insan bu bazarda, ticarətdə qazanar, bir dəstəsi isə ziyan eləyər. Yəni,
Həmişə bütün tüccarlar, tacirlər həmişə ilə qazancla nəticələnmir. Ziyana uğrayan, iflasa uğrayan, müflis olan, sıfıra düşən də olur, qənimət gəlir əldə edən də olur. Deməli, bizim canımız və malımız bu dünyada bizim sərmayəmizdir. Gərək biz bu sərmayədən layiqincə istifadə edək. Bu ayət-i şərifənin digər bu məzmunda olan ayələrin məzmununda ustadlardan biri bu təmsili bənzətməni etmişdi ki, deyir, elə bil ki, sən bir 50 il işləyib pul toplamısan, o 50 il əldə etdiyin məbləğin, 50 il əldə etdiyin məbləğin toplamısan, məsələn, deyirlər, bir yer var ki, orada buz çox bahadır. 50 illik 50 illik əldə etdiyi suya və suyu da buz şəklinə aparmısan, avadanlıqlar, aparaturalar quraşdırmısan, satış zamanı, vaxtı bütün o avadanlıqlar işdən düşür, yararsız vəziyyətdə. Yəni, gözün qabağında 50 illik əldə etdiyin sərmayə şəklində yatırım etdiyin əriyir, su olur. Yəni, bu suya dönəndən sonra, səhraya axandan sonra bir dərdə dəyməz də. Gözün qabağında əriyib gedir, amma heç bir şey də edə bilmirsən. Bəzilərimizin ömrü buna bənzəyir. Gözümüzün qabağında ömrümüz əlimizdən gedir, amma heç bir şey edə bilmirik. Amma çalışaqın qazancılarımıza haram qatmayaqın. Əl-həram yəti kəssəyil, vəl-həlal yəti qatratən qatra. Belə bir kəlam var. Haram sel kimi gələr və elə sel kimi də gedər. Amma halal qətirə-qətirə, damcı-damcı. Görürsən, o bəzən bir damcı böyük bir suya çevrilir. O damcı bərəkət tapar. Ona görə tarixdə var, yadıma düşdü, bunu deyim, ayənin izahına keçid ala. Tarix kitablarında qeyd olunur ki, bir nəfər süd satmaqla məşğul imiş. Aramızda tanıdığım məhcid əhlindən iki nəfər burada süd satmaqla məşğuldur. Sizə demirəm, ha, birdən qəlbizə gələrsin. İndi bəzən olur, xütbə edirsən, çıxandan sonra deyir ki, elə bil, mənə deyirdin onu. Qardaş, mənim səndə işim yoxdur. Yəni, sözün gəlişi, əl-kəlamı yazırdır kəlam. Söz-sözü çəkər, deyərik. İndi oradan sənə bir qisməti aid olar, payıva düşərsə, götürərsən, fayda apararsan, xoş alıva. Amma səndə də öz sözüm. Mən bir olmuş hadisəni danışıram. Deməli, bu süd satanda südünə su qatıb satarmış. Ətir, ətarların da burada qardaşlarımızdan ətir işi ilə məşğul olanlar var, onlardan uzaq. Bəzən görərsən, ətirə də su qatarlar müəyyən qədər. Deyir, bir ömr bu süd satanda südünə su qatıb satırmış. Bir həddə gəlir, yaşa gəlir, çatır, baxır, görür ki, bu qədər yığdığını heç ölənə qədər xəştəsə də qutaramaz da. Deyir, bu qədər bəs eləyər. Onları çevirir qızıl əskinasa, bir qızıl kisəsində onu əlində götürür. Allah heç kimi kasıblıqla, yoxsulluqla, fəqirliklə imtihana sınağa çəkməsən. O, el məsəli var, deyir, kasıb pul tapdı, qoymağa yer tapmaq. Görürsən, gecə yatmamışdan qabaq da sayır, səhər biraz yuxudan tez durur, bir də sayır. İşə gedir, gəlir bir də, qardaş, bunun üstündən mələklər əzində gəlib götürməyəcək ki, bir dəfə saybın oradadır da. Əl qissə, əl qərəz, bu neçə illik qazancını puldan çevirir qızıla, qızıl kisəsində. Deyir, daha qalan ömrümü istəyirəm ki, kənarda bir səyahət eləyəm. Biraz görürsən, problem olanda deyir adam, ölkədən çıxın. Bilmir ki, bu dünyanın hər yerində problem var. Yəni,
hara geçsin, problem də səndən görürsən, bəzən gelir. Gəmiyə minir səyahət eləyə. İndi hamıya orada bildirmək istəmir. Biraz toxtaq qala bilmir. Gəlir gəminin bükküncünə çəkilir. Bu qızıl kisəsini çıxarır, istəyir təzədən. Bir neçə dəfə sahib də onu bilmirəm. Amma gəminin bükküncündə başlayır bu qızılları saymağa. Elə bu kisənin ağzını açanda gəmidə bir meymun varmış. Bu çox ibrətli bir hadisədir. Gəlir bunun qızıl kisəsini əlindən alır, qalxır gəminin yelkənin üstə. Orada ki, adam qalxa bilmir də. Birinci bir asla dinlə, meymun dil bilmir axı. İndi bir cəmaata da xəbər eləmək istəmir ki, bunun bu qədər pulu var. İndi vay o gündən, dərd o gündən mən o ər-rəfiqü fissəfər məsumların kəlamıdır, bu təcrübədən keçir. Mən şəxsən şahidi olmuşam. Dost səfərdə tanınar. Ola bilər ki, pulun itə bilər, pulun qutara bilər, puldan çıxarıb vermək hər oğlun işidir. Hər adam belə deyir, o böyük ürəyin sahibidir ki, malından keçə bilsin də. Bunlar bir buranda keçirəm. Deməli, bu birinci istəyir ki, heç kim bilməsin, amma daha görür ki, yoxdur bu meymunu. Adam görsən, o dil anlayan adamı bəzən başa sala bilmirsən. Bu dilsiz heyvanı necə başa salasan? Deməli, hay, həşir, haray, cəmaat da başına toplaşır. Toplaşandan sonra bu meymun kisənin ağzını açır, pulun birin atır bunun üstə, bu söhünür ki, elə bir-bir atar, bu da yığar da, amma birin suya atır. Birin buna müdaxilə eləmək istəyəndə bu sahibi deyir, dayanın. Eybi yox, razıyam. Bir var, məsələn, hamısın suya ata, amma yarısı mənə yarısı suya olsa da yenə köməkdir də. Tonsuz da kisə qarşıq gedib əlimlə. Bir az səbr eləyirlər sona qədər. Birini buna, birini suya. Bitəndən sonra bu dizini atır yerə, başlayır hönkür-hönkür ağlamağa. Deyirlər, axı, nə baş verdi? Dedi, mən buna yox, bu işi gördürənin hikmətinə, qüdrətinə mən mat-mətəl qalmışam ki, özüm qazandığımı özümə, sudan qazandığımısa suya qaytardı. Biz həqiqətdə bilmirik, bu əsrar hikmətlərdir. Bu dünya bizim elə baxışımız qədəri kiçikdir. Allahın hikməti var, Allahın əsrarı var. Ona görə əsl həqiqətdə bizim canımız və malımız bu dünyada sərmayədir. Elə bil, bir tacirin əlindəki mayasıdır. Gərək bundan, maya əlindən geçsə, ziyana uğrayacaqsan da, o maya ilə dövr eləyirsən də, burada yenə deyirəm, əksəriyyəti ticarətlə məşğuldur, nə dediyimi yaxşı bilirlər. Ayət-i şərifədə Uca Rəbbim buyurur ki, Allah müştəridir, biz satıcı, malımız və canımız o satılan əşyadır, Bunun pulu, qiyməti, dəyəri cənnətdir. Yəni, Allah bizi cənnət qarşılığında alır. Sənin məqamın, sənin yerin cənnətdir. Özü ucuz şeyə satma ginən. Yəni, ayənin məzmunu budur. Məhz bu ayənin bariz timsalı şəhidlərdir. Çünki onlar sözün həqiqi mənasında bu alverdə, bu ticarətdə Allah ki, müştəri düşmüşdü, onlar canlarını elə cənnət qarşılığında sataraq ən ali məqama ucaldı. Və o şəhidlərin ən alisi də İmam Hüseyn əleyhissalamdır ki, biz günlərlə də elə öz şəhidlərimizi də yad edirik, ayırmırıq, istər birinci Qarabağ müharibəsi, istər böyük zəfərimiz, 44 günlük qələbəmiz, zəfərimizdə olan şəhidlərimiz bu günə qədər. Məhz onlar da elə İmam Hüseyn əleyhissalamın məktəbinin davamçısı oldu. Bunu bütün bizim məsul şəxslərimiz, bütün orqanda olanlar, bütün hər kəs bir xalq olaraq, bir vətəndaş olaraq, bir millət, bir ölkənin sakinləri olaraq hamımız bilirik ki, böyük zəfərimizdə bizim o cəsurlarımız, ərənlərimiz, igidlərimiz, qəhrəmanlarımız
Ya Hüseyn ləbbeykə ya Hüseyn deyərək böyük zəfərimizə imza atmışlar. Təbii ki, bunlar İmam Hüseyn əleyhissalamın məktəbindən olan töhfələrdir. Allah bütün şəhidlərimizə rəhmət eləsin. Amin. Allah onların ruhlarını bizə duası eləsin. Amin. Məclisimizdə şəhid ataları, şəhid anaları, şəhid bacıları, qardaşları, qohumları var. Allah onların hər birinə səbr versin. Amin. Allah onların ruhunu İmam Hüseynin ruhuna, İmam Hüseynə qonaq eləsin. Amin. Bəli, əziz, möhtərəm möminlər, bugün qeyd etdik ki, İmam Hüseyn əleyhissalamın qızı xanım Rüqəyyə haqqında. Mən çox danışmayacağım. Qardaşım əzizim, həmdən lillahil-azim, Rəbbimizə sonsuz həmdlər, sənalar olsun ki, öz sahəsinin əhlidir. Odur ki, sizlər təki mən də onun o məlahətli səsinə müştaqam, çalışıram ki, ayət-i şərifədən müəyyən qədəri Quran nuru ilə nurlanandan sonra müəyyən qədər zikri müsibətdən deyəm, sözümü qardaşıma təhvil verəm. Allah ilk öncə bu gecənin xatirinə, o üç yaşlı hacətlər qapısı olan xanım Rüqəyyə salamullah əleyhanın hörmətinə övlad arzusunda, övlad həsrətində, intizarında olanlara oğul qız fərq eləməz, gözəl pay verməklə onları sevindirsin. Amin. Mən ad çəkmək istəmirəm. Bu gecələr bəzən eləsi xəstəliklə bağlı, xüsusilə bu gecə övladla bağlı iltiması dua edənlər var. Yaxınlaşmışdılar, neçə ildir övlad, biri 7 ildir, biri 9 il övlad həsrəti ilə, intizarı ilə, hətta biri ağlaya-ağlaya ki, həkimlər tibbə aid olan hissədə deyirlər, daha övlad sahibi olmayasın, dedi, amma mən ümitsiz deyirəm. Çünki Allah əqidən budur ki, o səhralıqda bir daşın üstündə otu göyərdən Allah, ona nə su verən var, ona nə becərən var. Deyir, mən Allaha bu qədər etiqadım var ki, yəni o istəsə olar. Və gözümü də elə bu məclislərə tikmişəm ki, orada məni də dua edəsiniz. Mən də istəyirəm övlad sahibi olan. Allah bu gecələrin hörmətinə o övlad həsrəti ilə alışıb yanan qəlbləri gecə gündüz Allaha dua edənlərimizi Allah elə xanım Rüqəyyə timsalında bir qız övladı verməklə onları sevindirsin. Xanım Rüqəyyə salamullah əleyhanın bilirsiniz, mən bilmirəm, o qədər zikri müsibəti var. Həqiqətən, bəzən adamın taqəti çatmır hardan başlayı, hardan deyə. Hərdən düşünürəm ki, doğrudan bu İmam Hüseyn əleyhissalam necə bir zərfiyyətə sahib olub, necə böyük ruhiyyəyə sahib olub ki, o 72 şəhidin 18-i onun öz ailə üzvləri olub. Bir balamızın başı ağrıyanda, biraz narahat olanda can qoymağa yer tapmırıq. Can qoymağa yer tapmırıq. Amma balalar, qardaşı balaları, bacısı balaları, dörd qardaşı, nə bilim, əmsi, nəvələri gözünün qabağında bu çox ağır müsibətdir. Dərindən düşünsək, bəzilərimiz elə axara düşüb gəlmişik, pis başa düşməyin sözünü. Amma bir guşiyə, bir küncə çəkilib məsələnin həqiqət və mahiyyətini düşünsün üzərində necə bir dərin sözün həqiqi mənasında yacüzül bəyanı ən vəsih və yuharrul cinanı ən idraki məqami. Elə bir hadisədir ki, dil onu olduğu kimi ifadə etməkdən acizdir. İnsan şuurusa onun həqiqətini olduğu kimi dərk etməkdən qüsurludur. Yəni, nə dilin qüdrəti çatır, nə də şuurun idrakin. Elə bir əhəmiyyətli bir məsələ üçün biz bura toplaşmışıq. Qız uşağının atıya bir bağlılığı olar. Bunu əzizlərim bilər. Mən üzr istəyirəm böylərimdən, atam yaşında olan, məclisimizdə olan böylərimdən, anamdan da yaşlı olan,
analarımdan, səsimi eşidən böyüklərimdən mən bəzi qız övladı ilə bağlı məsələlərdə özüm də 8 il, 9 ildən sonra Allahı böyük imtihandan sonra bizə də bir qız övladı bəxş etdiyindən, o qız atası olduğundan o qızların atıya olan o zərif davranışlarını mən əməli şahidiyəm. Yəni ki, bəzən tarixdən oxuyasan. O aramızda mən qardaşlarımı da çoxunu tanıyıram, 17-18 ildir Allah boynumuza minnət qoyub, layiq olmasaq da bu Peyğəmbər minbərindən az da olsa xidmətdəyik, çoxların bir neçəsini ki tanıyıram, inanın, Rəbbimizin istər oğul, istər qız hər ikisi gözəl payıdır. Allah bütün balalarımızın xeyrini görməyi hər birimizə nəsib eləsin. Bütün atanın, ananın arzusu öz balalarının xeyir işlərini görməkdir. Duaları bir müddətə qədər özümüz üçün, amma bir müddətdən sonra özümüzü buraxıb, ta özümüz haqqında heç fikirləşmirik. Deyirik balaların tatişləri yanında, həm yaşıları, yəni özümüzü bəzən unuduruq, balalarımızı, ailəmizi düşünürük. İmam Hüseyn əleyhissalamın o nazlı balası tarixdə yazırlar. O an idi ki, daha imamın bir kimsəsi qalmamışdı meydana gedə. Bunlar hamısı düzdür, aşura günü. Biz hər gecə birini danışırıq deyə o hadisələrdən müəyyən qədər toxunuruq. Həzrəti Qəmər-i Muniri Bəni Haşim Babül Həvaiz Həzrəti Əbəlfəzlil Abbas ağa nə qədər sağ idi. O körpələr əllərində su cami ilə əl-ətəş, əl-ətəş, ya amma. Əmican, susuzuq deyə Həzrəti Əbəlfəzin xeyməsinə gələrdilər. Ya Əli Əkbərin xeyməsinə gələrdilər. Amma bir vaxt oldu ki, nə Həzrəti Əbəlfəzl var idi. Nə Qasım var idi, nə Oğun, nə Cəfər, nə Fəzl. İmam Hüseyindən başqa bir kimsə qalmamışdı. O körpə balalar əllərində su camı gələrdilər. Əl-ətəş, əl-ətəş ya əbəta, atacan susuzuq. Allah heç bir atanı, ananı bala yanında xəcalət deyiləməsin, şərmən deyiləməsin. Doğrudan da kül ola belə dünyanın başına ki, dövrün zamanın imamı körpə balaların yanında xəcalətli qalmışdı. Mən o COVID-19-da söz gəldi, yadıma düşdü, buradan o darvazanı gördüm. Məscidə gecə vaxtı idi, məsciddən çıxanda təqribən 4 il bundan öncə. Gördüm, bir cavan dayanıb qapı ağzında, məscidin qapısında ağlayır. Adətən bir çətinliyi, maddi sıxıntısı olan məscidə üz tutar. Dedim, qardaşım, niyə ağlayırsan? Dedi ki, iki gündür evdə iki dənə körpəm var, məndən bir şey istəyib. Mən də gedib o günə muz dişləyirəm, amma iki gündür dayanmam, heç işə aparanda olmur. Gözləyirəm, gecə balalarım yatağa, ondan sonra evə gedirəm. Gözləyirəm, deyir, səhər də onlar oyanmamış, tez durub çıxıram ki, deyələr, ata, bəs biz sənə deymişdik, niyə almadın? Allah heç kimi bu fəqirliklə imtihana sınağa çəkməsin. İmam Hüseyn əleyhissalamın o anı idi ki, balaları su istəyirdi, amma su verə bilmirdi. Deyirdilər, əl-ətəş, əl-ətəş, ya əbəta, atacan, susuzuq. İmam Hüseyn əleyhissalam, tarixdə yazırlar, çağırdı xanım Zeynəb salamullahi əleyhanı. Artıq meydana gedəndə bilirdi ki, bu gediş bir gedişdir ki, geri qaydışı yoxdur. Mən o xanım Rüqəyyədən bir parça, bir neçə kəlmə deyib, sözlər çoxdur, keçirəm, qardaşıma sözümü təhvil verəm. Deyir, İmam Hüseyn əleyhissalam bir-bir balaları ilə vidalaşır. Tarix yazırlar, ravi deyir, bir an idi ki, imam məni köməyə çağırdı. Gördüm ki, vəhavləhu sibiyanun əksər min ərbəin.
40-dan çox balaca uşaqlar var idi. Onların bəzisi elə orada qarət vaxtı əyəq altında, atın əyəq altında qaldı. Bəziləri yolda istidən dünyasını dəyişdi. Deyir, imamın yanına gedəndə gördüm bir balaca uşaq qulamın bir qulam, bir cavan uşaq xeymələrdən çıxır meydana doğru gedir. Buyurur ki, fəqut ilə əbuhu fil mərəkə hədislərdə var, onun atası döyüş meydanında həlak olmuşdur. İmam çağırdı o balaca uşağı, tarix ravi deyir, gördüm ki, qılınc yerlə sürünür. Bir təsəvvür elə, bir qılıncın boynu düşün, bu uşağın. Deyir, bu meydana gedəndə imam çağırdı, dedi, hara gedirsən belə? Dedi, meydana gedirəm. Dedi, anonun xəbəri var, bilirdi atası şəhid olub. Buyurdu ki, innə ummi qəd amaratini bezalib. Məni elə anam yola salıb. Dedi, sən get, imam görsün, hələ qurbanlar bitməyib. Hələ qurbanların ardı var. İnnə ummi amaratini bezalib. Anam elə məni yola saldı. Dedi ki, o imam tənhalığını hiss eləməsin, deməsin tək qalıb. Əl qissə, əl qərəz. Bacısı Zeynəblə vidalaşır, o balaca balanı bağırına sıxaraq sağollaşır. Doğrudan da bir valideyn üçün çox ağır olar. Bilir, bir gedişdir ki, qaydışı yox, körpə balaları ilə sağollaşır, vidalaşır. Bir Zülcənaha savar olub, biraz kənarlaşandan, ayrılandan sonra görür arxadan o balaca balanın o Rüqəyyənin 3 yaşlı balanın səsi gəlir. Nə qədər eləyirlər, xeymiyə apara bilmirlər, deyir atacan, atın üstdən düşüb məni dizin üstə əyləşdirməsin, mən xeymiyə qayıtmaram. O şəhamətdə, o əzəmətdə imam Zülcənahdan enir, o 3 yaşlı balanı dizi üstə qoyur, zülfünə əl çəkir, başına əl çəkir. O bala başlayır ağlamağa. Deyir, qızım, Rüqəyyəm, balam, niyə ağlayırsan? Deyir, atacan, mən yətimə qalacam, atasız qalacam deyə mənim başıma əl çəkirsən. Deyir, qızım, niyə belə deyirsən, niyə belə düşünürsən? Deyir, atacan, mən görmüşdüm, hansı körpənin ki, atası meydanda şəhid olmuşdu, onu mənim təki dizin üstə qoyub onun başına əl çəkərdim. Ata bilirəm, sən gedirsən, qayıtmayasın deyə mənim başıma əl çəkirsən. Deyir, qızım, axı sən məndən su istəmirsən, susuzsan, gedirəm sizə su gətirəm. O balanın ədəbinə bax, mərifətinə bax. Dedi, atacan, mən qızlara da deyərəm, özüm də daha səndən su istəmərik. Amma getmə, axı səndən başqa bizim kimimiz qalır. İmam əleyhissalam balanı sakitləşdirmək deyir, Rüqəyyəm, balam, aram ol. Deyir, atacan, bilirəm, gedirsən, qayıtmayasın. Deyir, qızım, hardan bilirsən? Buyurur ki, qardaşım Əli Əkbər gedəndə dedi, Nazlım, bacım, Rüqəyyəm, gedirəm, sənə su gətirəm. Amma getdi, qayıtmadı. Əmim Əbəl Fəzli suya gedəndə dedi ki, qardaşımın balası, Nazənin qızı, gedirəm, su gətirəm. Amma getdi, qayıtmadı. Ata bilirəm, sən də gedib qayıtmayasın deyə razı döyürəm gedəsən.